Değerli izleyiciler, haberlere keçməmişdən öncə zəhmət olmasa kanala abunə olun və videonu bəyənin ki, haber herkəsə çatsın. Dünyada 599.997.810 nəfərdə koronavirus aşkarlanıb. Bu barədə online statistikada qeyd olunur. Virustan 6.469.911 xəstə ölüb, 573.968.670 nəfər sağalıb. Virusa yoluxma sayına görə ilk beşlikdə olan dövlətlər ABŞ, Hindistan, Fransa, Braziliya və Almaniyadır. Sərhəd qonşularımız arasında Rusiyada 19.037.664, Türkiyədə 16.671.848, İranda 7.501.534, Gürcüstanda 1.710.749, Ermənistanda isə 430.361 nəfərdə koronavirus aşkar edilib. Azərbaycanda koronavirusa yoluxan 807.516 nəfərin 9.784-ü ölüb, 794.225 xəstə müalicə olunaraq sağalıb.